Balakən rayonu ərazisində ağır yol hadisəsi baş verib. Qəsbinə kəndi ərazisində 5 bulaq adlanan ərazidə Türkiyə vətəndaşı 1968-ci il təvəllüdlü Başar Saminin idarə etdiyi tır ilə toqquşan Toyota RAV4 markalı minik avtomobilində vəfat edən 1985-ci il təvəllüdlü Alqayev Samir Nürəddin oğlu Zaqatala'dan işdən gəlirmiş. Belə ki, Zaqatala su kanal idarəsində çalışan Samir 5 bulaq adlanan ərazidəki döngədə sürət həddini düzgün seçmədiyindən avtomobili yük maşınına çırpıb. O hadisə yerindəcə keçinib. Samir Alqayevin 2 az yaşlı övladı var. Qeyd edək ki, qəza nəticəsində xəsarət alan Başar Sami Balakən rayon mərkəzi xəstəxanasına aparılıb və ambulator müalicəyə yazılıb. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. O, gəlir, dayı gəlir. Ой, блядь. Ну. А вот что там?